Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən kotletli əzəb sandal yeməyi hazırlayacağam. Əvvəlcə tərəvəzləri yuyuram. 400 qram mal qiyməsinə 1 ədəd çəkilmiş soğan, 1 çay qaşığı qara istiot, 1 çay qaşığı duz və 1 ədəd yumurta əlavə edib qarışdırıram. Badımcanı halqa-halqa doğrayıram. Duzluyuram. Yaşıl balqar bibərini doğrayıram. Soğanı doğrayıram. Pomidoru doğrayıram. Qazana ilk olaraq badımcanı, daha sonra pomidoru, yaşıl balqar bibərini, kotletləri, soğanı düzürəm. Bu şəkildə tərəvəzləri yenidən ikinci qat düzürəm. Üzərinə 1 çay qaşığı duz və təxminən 100 ml duru yağ əlavə edib qazın üzərinə yerləşdirirəm. Bir saat 15 dəqiqə vamxodda bişir. Tərəvəzlərin suyu çıxdıqdan sonra qazanın qapağını götürmək lazımdır ki, çox sulu olmasın. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.